Salam əziz və hörmətli izləyicilərim. Bu video dərsimizdə səhifə 120-dəki üçbucağın sahəsi mövzusunu öyrənəcəyik və buna uyğun tapşırıqları həll edəcəyik. Üçbucağın sahəsi deyək nəyi başa düşmək lazımdır? Üçbucağın sahəsini tapmaq üçün tərəf və tərəfə endirilmiş hündürlüyə hasilinin yarısı S bərabərdir. Yarısı 2-də 1 vurulsun. Tərəf və tərəf endirilmiş hündürlük. S bərabərdir. 2-də 1. A vurulsun. HA. HA nəyə görə? Yəni A tərəfinə endirilmiş hündürlük. Əgər bu tərəf B-dirsə, deməli, buradan endirilən hündürlük B-yə endirilən hündürlük. Bax, bu şəkildə çəksək, bu hündürlükdirsə, bunu adlandıraq HB. Yaza bilərik. S bərabərdir. 2-də 1. B vurulsun. HB. B tərəf həmin tərəf endirilmiş hündürlük. HB. Əgər bu tərəf C-dirsə, deməli, bu sahə bərabərdir. Tərəf və həmin tərəfə endirilmiş, bu C-yə də endirilmiş HC adlandıraq. S bərabərdir. 2-də 1. C vurulsun. HC, yəni həmin tərəf endirilmiş hündürlük. Yəni, bu S-lər, sahələr eyni olduğu üçün, bax, bu da bərabərdir. 2-də 1 A vurulsun. HA bərabərdir. 2-də 1 B vurulsun. HB, o da bərabərdir. 2-də 1 C vurulsun. HC, yəni hər üçü eyni sahəni ifadə etdiyi üçün 2-də 1 A vurulsun HA, 2-də 1 B vurulsun HB, 2-də 1 C vurulsun HC birbirinə bərabər. Və yaxud hər tərəfini 2-yə vursaq bunun, A vurulsun HA bərabərdir B vurulsun HB, o da bərabərdir C vurulsun HC kimi də başa düşmək olar. Bunu yadda saxlamaq üçün, rahat yadda saxlamaq üçün bunu da nəzərdə saxlaya bilərsiniz, dəyərli şagirdlər. Üçbucağın sahəsi nəyə görə tərəf və tərəf endirmiş hündürlüyə hasilinin yarısıdır? Əgər bu paralel, deməli, belə çəkək, deməli, bu üçbucaq olsun. Bu tərəf və tərəfə endirilmiş hündürlük. Bu A olsun, bu da HA. Deməli, S bərabərdir. 2-də 1. A vurulsun HA dedik. Həmin tərəfə endirilmiş hündür. Nəyə görə 2-də 1? Çünki biz bunu tamamlasaq paralelograma, bu üçbucaqlar, buradakı bu üçbucaqla, bu üçbucağın sahəsi bərabərdir. Paralelogramın sahəsi S paralelogram bərabərdir. 2-də 1-siz tərəf və tərəf endirilmiş hündürlüyə hasili. A vurulsun H. Yəni paralelogramın sahəsi tərəf və tərəf endirilmiş hündürlüyə hasilidir. Üçbucağın sahəsi paralelogram 2 bərabər üçbucağa bölündüyü üçün tərəf və tərəf endirilmiş hündürlüyə hasilinin yarısı kimi başa düşə bilərsiniz. Bir də var, düzbucaqlı üçbucağın sahəsi. Düzbucaqlı üçbucağın sahəsi. Bu düzbucaqlı üçbucaqsa, bu A-dırsa, bu B-dirsə, bunlar katetlərdirsə, S üçbucaq bərabərdir. Katetlərə hasilinin yarısı 2-də 1 A vurulsun B kimi nəzərə alacaq. Düzbucaqlı üçbucaqdır sahə. Katetlərə hasilinin yarısı nəyə görə? Çünki bunu tamamlasaq biz düzbucaqlıya, bu düzbucaqlının yarısıdır. Düzbucaqlının sahəsi S düzbucaqlı bərabərdir A vurulsun B. Bunun yarısı olduğu üçün düzbucaq-üçbucaq tərəflərin, yəni katetləri hasilinin yarısı düzbucaq-üçbucağın sahəsi olur. İndi keçək. Burada verilən nümunə tapşırığı var, dəyərli şagirdlər. Nümunə tapşırığında belə bir tapşırıq verilibdir. Yan tərəfi 5 cm oturacağa çəkilmiş hündürlük 4 cm olan bərabər yan üçbucağın sahəsini tapın. Yan tərəfi 5 oturacağa çəkilmiş hündürlük 4 olan üçbucağın sahəsini tapın. Bunun üçün biz AC-ni tapaq ki, AC-ni hündürlüyə vurub yarı bölək. AC-ni tapmaq üçün bərabər yanlı olduğu üçün bu üçbucaq, bu hündürlük həm də mediandır. Median onu iki bərabər hissəyə bölür.
Üç bucaq A, B, D də düz bucaq, üç bucaqdır. Üç bucaq A, B, D də düz bucaq, üç bucaq olduğu üçün. Yəni, AD-nin kvadratı ilə BD-nin kvadratının cəmi bərabərdir AB-nin kvadratına. Yazırıq Pifaqor teoremi ilə AD kvadratı üstə gəl BD kvadratının cəmi bərabərdir AB kvadratına. İndi hər birinin yerinə qoyaq. Burada AD kvadratı üstə gəl BD-nin kvadratı 16 bərabərdir AB-nin kvadratı 25. AD kvadratı bərabərdir 25 çıxılsın 16 o da bərabərdir 9-a AD bərabərdir 3-ə. AD-ni tapdıq 3. AD 3-dürsə burada kvadratdır deməli. AD 3-dürsə bunlar bir-birinə bərabərdir. DC də 3. Deməli AC bərabərdir 6. İndi sahəni tapa bilərik. S 3 bucaq A, B, C bərabərdir. 2-də 1 vurulsun tərəf və tərəf endirilmiş hündürlük 6 tərəf. 3-lə 3-ün cəmi 6 və tərəf endirilmiş hündürlük 4. O da bərabərdir 12 santimetrin kvadratı almış oluruq bu 3 bucağın sahəsinə. İndi keçək nömrə 1-ə dəyərli şagirdlər. Şəkildə verilənlərə görə üç bucağın sahəsini tapın. Bu düz bucaq, üç bucaqdır. Bir kateti 8 mm, bir kateti 9.6 mm. Düz bucaq, üç bucağın sahəsi katetləri hasilinin yarısı. Yəni birinci üçün. S bərabərdir. 2-də 1 vurulsun. Bir katet 8, bir katet 9.6. 8 ilə 2 ixtisar gedər, bura düşər 4. 4-ü də 9.6-ya vuranda 36, 2.4, 38.4 millimetrin kvadratı. İkinci şəkilə baxaq. İkinci şəkildə tərəf də verilib, tərəf endirilmiş hündürlük də verilib. Hündürlük kənarda göstərilib, yəni belə düşür hündürlük. Yəni 12.8-i 16.5-ə vurub yarı böləcəyik. İkinci üçün. S bərabərdir 2-də 1 tərəf 12.8 vurulsun 16.5. O da bərabərdir. 12.8 2-yə bölsək 6.4 vurulsun 16.5. O da bərabər olacaq. 105.6 metrin kvadratı. 105.6 metrin kvadratı. Keçək üçüncüyə dəyərli şagirdlər. Üçüncüdə tərəf də verilib. Tərəf endirilmiş hündürlük də verilib. S bərabərdir. Tərəf 12 hündürlük 6.5. S bərabərdir. 2-də 1 vurulsun. 12 vurulsun. 6.5. 12-ni 2-yə böləndə 6, 6 vur 6.5 bərabərdir 39 desimetrin kvadratı oldu bu. Keçək 4-cüyə dəyərli şagirdlər. 4-cüdə üç bucağın sahəsini tapmaq üçün tərəf 24 hündürlük 16. 24-dür 16-ya hasilinin yarısı. S bərabərdir 2-də 1 vurulsun 24 vurulsun 16. 24 2-yə böləndə 12 vur 16. O da bərabərdir 192. 192 santimetrin kvadratı olur bunun sahəsi. Keçək nömrə 2-yə dəyərli şagirdlər. Nömrə 2-də sahəsi 24 kvadrat santimetr olan bucağın hündürlüyü 8 santimetrdir. Bu hündürlüyün çəkildiyi tərəfi tapın. Deməli, üç bucaqdır. Belə bir üç bucaq. Sahəsi. Sahəsi 24. Hündürlüyü 8 santimetr. Hündürlük.
H bərabərdir 8 santimetr. S də bərabərdir 24. Deməli, düstur belədir. Bunu da adlandırsaq, tərəfini adlandırsaq. A. S bərabərdir 2-də 1 tərəf və tərəf endirilmiş hündürlük. A, H. S-in yerinə qiymətini yazaq. 24 bərabərdir 2-də 1 tərəf A-dır. A kimi götürək. H-da 8. Deməli, 8 ilə 2 ixtisar gedər, bura düşər 4. Alınar 4. A bərabərdir 24. A da bərabərdir. 24 bölünsün 4 bərabərdir 6 santimetr. A-nı tərəfi tapdıq. 6 santimetr. Dəyərli şagirdlər. Nömrə 3-də. Araşdırma. Sahəsi 52 kvadrat santimetr, tərəfi 13 santimetr olan üç bucaqda bu tərəfə çəkilmiş hündürlüyü tapın. Hər birində eyni tərəfənin ölçüsü eynidir. Müxtəlif formalı üç bucaq sahələri də eyni 52. Bu hündürlüyə və tərəfə uyğun müxtəlif üç bucaqlar şəkildə verilmişdir. Bu ölçülərə uyğun kör bucaqlı və ya iti bucaqlı olmaqla daha bir neçə üç bucaq çəkin. İndi biz tapaq burada hündürlüyü. Tərəf 13-dür. Tərəfə çəkilmiş hündürlüyü H götürək. Sahədə 52. H bərabərdir sual. Deməli yazırıq. S bərabərdir. 2-də 1 A vurulsun H. 2-də 1 A 13-dür. H-ı bilmirik. Bərabərdir. 52. Sahə 52. Deməli, bunu belə yaza bilərik. 2-də 13 H bərabərdir 52. H bərabərdir 52-ni 2-də 13-ə bölməliyik. 52 bölünsün 2-də 13, o da bərabərdir. 52 vurulsun 13-də 2, o da bərabərdir. 52 ilə 13 ixtisar gedir, bura düşür 4. 4-ü də 2-yə vuranda eləyir 8. 8 santimetr. Hündürlük 8 santimetr. Burada hər görüş bucaq çəkilib. Kör bucaqlı, düz bucaqlı, iti bucaqlı. Qalanlarını da siz buna uyğun çəkə bilərsiniz. H olur, deməli 8. Nömrə 4-də. Açıq tipli sual. Katetlərindən biri 8 santimetr, sahəsi 24 olan düz bucaq çəkin. Katetlərindən biri 24, sahəsi katetlərin 8, sahəsi 24. Çəkək belə bir üç bucaq. Bunu götürək 8. Bunu bilmirik. Bu A, bu düz bucaqlı üç bucaqdır. Sahəsi də 24. 24 santimetrin kvadratı. Bunun üçün çəkmək üçün nə etməliyik? Bu bilmirik. A-nı tapaq. S bərabərdir 2-də 1 8 vurulsun A-ya. A vur 8-ə. S 24 bərabərdir 2 ilə 8 ixtisar gedir 4 A-ya. A da bərabərdir 6. A-nı tapdıq 6. Bunu dəqiq çəkmək üçün bir dənə düz bucaq çəkəcəyik. Birini 8 götürəcəyik. Birini 6. 8 6-ya vuranda 48, yarısı sahəsi 24. Bax bu üç bucağı çəkəcəyik. Biz bunu sxematik çəkmişdik. Sonra bu A bəndin şərti odur. KT tapandan sonra dəqiq çəkirik. B bəndi. Tərəfi 8 santimetr, sahəsi 24 kvadrat santimetrdən kiçik olan bir neçə üç bucaq çəkin. Tərəfi 8, B bəndi. Tərəfi, tutaq ki, bu tərəf 8-dir. Sahəsi 24-dən kiçik olmaq üçün hündürlüyə hasilinin yarısı 24-dən kiçik olmalıdır. Deməli, bunu hündürlüyə vuran deməlidir 48, yarısı 24. 6-dan kiçik olmalıdır hündürlük. Deməli, bunun üçün bir dənə buradan hündürlük qaldıraq.
Bu hündürlük 6 yox, məsəl üçün 5 götürə bilərik. 5 olsa, 4 olsa, 3 olsa bunun sahəsi 24-dən kiçik olacaq. Çünki 8-i 5-ə vuranda 40, yarısı 20, 24-dən kiçik. 4 də götürə bilərsiniz. Hündürlük tərəf 8-sə, həmin tərəf endirilmiş hündürlük 6-dan kiçik olmalıdır ki, onun sahəsi 24-dən az olsun. Baxaq bunun C bəndinə. C bəndində nə deyilir? Bir tərəfi 4 cm, digər tərəflərindən bir 3 cm olan bir neçə üçbucaq çəkin və sahələri müqayisə edin. Bu üçbucaqların sahəsi hansı ən böyük qiyməti ala bilər? Bir tərəfi 4 cm. Bunu yazaq C bəndi. Bir tərəfi tutaq ki 4 cm. Bu 4. Digər tərəfi 3 cm. Digəri 3. Bir neçə üçbucaq çəkib və sahələri müqayisə edin. Baxın, əgər buradan hündürlük çəksək, bu hündürlük, bax bu hündürlüksə, bu hipotenuzdan kiçik olmalıdır bu hündürlük. Ola bilər 2. Ola bilər 2. Sahəsini tapaq. S bərabərdir. 2-də 1 vurulsun, 4 vurulsun, 2 bərabərdir 4-ə. 1 də ola bilər bunun ölçüsü. Müxtəlif cür. Bu üçbucaqların sahəsi ən böyük qiymət ala bilər hansıdır? Əgər tərəfi 4-sə, bu hündürlüyün ən böyük qiymət almaq üçün bunun 4-ün hündürlüyünün yarısı. Bu üç tərəfinə bərabər olmur. Bu düz bucaq üçbucaq üçündür. Bir tərəfi 4-dürsə, digər tərəfi 3 olsun ki, hündürlük 3-ə bərabər olsun. Bax, bu zaman ən böyük qiyməti alacaq. 3-dən böyük tərəfi 3-dürsə, hündürlük 3-dən böyük qiyməti ala bilməz. Hündürlük 2-li tərəfindən üst-üstə. S bərabərdir. 2-də 1 vurulsun, 4 vurulsun, 3, 12, 6. S maksimum. S maksimum bərabərdir 6 santimetrin kvadratı olacaq. O halda ki, hündürlük gəlib burada katet şəklində özünü göstərəcək. O zaman da ən böyük sahəsi gəlib alınacaq tərəfi 4 və 3 olan üçbucağın. Nömrə 5-də. Birinci üçbucaq ABS-in oturacağı 4 vahid, hündürlüyü 8 vahiddir. DYF-in oturacağı hündürlüyü uyğun olaraq 2 dəfə böyükdür. Bu üçbucaqların sahələrinin nisbətini yazın. Bir ABS üçbucağını çəkək. Oturacağı 4, hündürlüyü 8. A, B, S. DYV oturacaq hündürlüyü uyğun olaraq 2 dəfə böyükdür. Bundan 2 dəfə böyük. Bir sxematik çəkək. Tutaq ki, bundan 2 dəfə böyükdür. Yəni, bunun oturacağı 2 dəfə böyük 8, 4-dən 2 dəfə böyük. Hündürlüyü 8-dən 2 dəfə böyük 16. Bu üçbucaqların sahələrinin nisbətini yazın. Bunu da adlandıraq DYF. DYF. S üçbucaq ABS bərabərdir. 2-də 1 vurulsun, 4 vurulsun, 8, 4-ü 2-yə böləndə, 2, 2-ni 8-ə vuranda 16 santimetrin kvadratı. SDYF bərabərdir. 2-də 1 vurulsun, tərəf və tərəf endirmiş hündürlük. 8 vur 16, 4, 4, 64 santimetrin kvadratı. Bu üçbucaqların sahələri nisbəti. S, A, üçbucaq, A, B, S bölünsün. S, üçbucaq, D, Y, F bərabərdir. 16-nın 64-də nisbəti, bu da 1-in 4-də nisbəti. Bunu da bu şəkildə yaza bilərik. 1-in 4-də nisbəti. Bunların sahələri nisbəti 1-in 4-də olacaq. Tərəflər 2 dəfə uyğun olaraq böyüyürsə,
tərəflərin, sahələrin nisbəti 1:4 olacaq. 1:2 dəfə artırsa 1:4-ə. Baxaq bunun ikincisinə, nömrə 5-in ikincisinə. ABS-nin üçbucağı 15 vahid, hündürlüyü 12 vahiddir. DEF-in oturacağı hündürlüyü bundan 3 dəfə kiçikdir. Bu üçbucaqların sahələrinin nisbətini yazın. Oturacağı 15, hündürlüyü 12. ABS-nin. Bu 15, hündürlüyü 12. Digər bundan 3 dəfə kiçik. Belə çəkək. 3 dəfə kiçik tutaq ki, belədir. 15-dən 3 dəfə kiçik 5. 12-dən 3 dəfə kiçik olacaq 4. Bu olsun A, B, C. O birisi olsun D, Y, F. Sahələr nisbəti S üçbucaq A, B, C bərabərdir. 2:1 tərəf və tərəf endirmiş hündürlüyə hasilinin yarısı 15 vur 12. 12-ni 2-yə böləndə 6, 6-nı 15-ə vuranda 90 vahid. S üçbucaq D, Y, F bərabərdir. 2:1 vurulsun, 5 vurulsun, 4 oldu 10. Sahələrin nisbəti. Tərəfi 3 dəfə deməli bundan kiçikdir. Sahələrin nisbəti S üçbucaq A, B, C bölünsün. S üçbucaq D, Y, F bərabərdir. 90-ın 10-a nisbəti, o da bərabərdir. 9-un 1-ə nisbəti bunu da bu şəkildə yaza bilərik. 9-un 1-ə nisbəti şəklində olacaq. Əgər tərəfi 3 dəfə kiçik olursa uyğun tərəflər, sahələrin nisbəti 9-un 1 olacaq. Sahələrin nisbəti 9 sahələri böyük sahəni kiçik sahəyə böləndə 9 alınacaq. Nömrə 6-da. Üçbucaq ABM-in və CBM-in sahələrini tapın. Sahələrin nisbətləri AM bölü MC nisbəti ilə müqayisə edin. Birinci. Veribdir. H bərabərdir 5. H-ı verib. H budur. H bərabərdir 5. AC 8. AC bütöv 8. AM 6. AM 6 isə AC 8 isə 8-dən 6-nı çıxırıq. MC olur 2. ABM-in və C, B, M-in sahələri nisbətini müqayisə edin. Əvvəl hər ikisinin sahəsini tapaq. Birinci, S üçbucaq A, B, M, S üçbucaq A, B, M bərabərdir. 2:1, A, B, M. Tərəf, tərəf endirmiş hündürlüyə hasilinin yarısı 6 vur 5, 2:1, 6 vurulsun 5, bərabərdir 15. 6 ilə 2 ixtisar gedirik, 3-ü 5-ə vuranda 15. İkinci, C, B, M, S, üçbucaq, C, B, M bərabərdir. Tərəf, tərəf endirmiş hündürlüyü ilə 5 bu hündürlüyüdür. 2 vurulsun, 2 tərəf hündürlükdə 5. O da oldu 5. İndi bizə deyir ki, AM bölünsün MC nisbəti ilə müqayisə edin sahələr nisbətini. S, A, üçbucaq A, B, M-in S, üçbucaq C, B, M-ə nisbəti 15-in 5-ə. 15 böl 5 bərabərdir 3-ün 1-ə, o da bərabərdir 3-ün 1-ə. İndi AM-in MC-yə nisbətinə baxaq. AM bölünsün MC bərabərdir 6-nın 2-yə nisbəti. 6 böl 2, 2 ixtisar gedin 3 böl 1 bərabərdir 3-ün 1-ə. Deməli, bu belə bir qanun uyğunluq var. Əgər hər hansı bax üçbucaqda bu BM düz xətti üçbucağı 3-ün 1-ə nisbəti bölürsə, sahələr nisbəti 3-ün 1-ə verəcək. Məsəl üçün, belə bir üçbucaq var. Tutaq ki,
bu sahə 8-dir, bu tərəf 8-dir, bu tərəf 2. Deməli S bəra S-in S1, bu da S2. S1-in bu sahənin S1-in S2-yə nisbəti 8-in 2-yə nisbətinə bərabər olacaq. 8 böl 2 o da bərabərdir 4-ün 1-ə. Deməli bu tərəf hansı nisbətdə bölünürsə 4-ün 1-ə nisbətindəsə sahələr nisbəti də 4-ün 1-ə olacaq. Bu qanun uyğunluğu göstərmək üçün bu tapşırığı veriblər. Keçək bunun B bəndinə. B bəndində deyilir H bərabərdir 7. H budur. Bu 7. AC 10. AN 5. AN 5-dirsə, bütöv AC 10-dursa, bu da 5-dir. Biz əvvəl öyrəndiyimiz qayda ilə deyə bilərik ki, bu tərəf 5, bu tərəf 5-dirsə, AM-in MC-yə nisbəti 5-in 5-ə, 1-in 1-ə nisbətsə, yəni bərabərsə, deməli, şübhəcək ABM-in üçbucaq MBC-yə nisbəti də 1-in 1 olacaq. Sahələri bərabər olacaq. Bunu yoxlayaq. Üçbucaq S, üçbucaq ABM, ABM bərabərdir. 2-də 1, ABM-in sahəsi 5 vurulsun, 7-nin yarısı. 5 vur 7, 35, 35-in də yarısı 17, tam onda 5. S, üçbucaq CBM, CBM bərabər 2-də 1, tərəf 5, hündürlük 7. 5 vur 7, 17, onda 5. Deməli, AM bölünsün MC bərabər olacaq. 5-in 5-ə, o da bərabərdir 1-in 1-ə nisbəti. SABM-in, S üçbucaq ABM-in. S üçbucaq C, B, M nisbəti 17, 10-da 5-in 17, 10-da 5-ə o da bərabərdir 1-in 1-ə. Deməli, tərəflər bərabər, bu bir, hər hansı bir düz xət, bir tərəfi bərabər hissələrə bölürsə, deməli, sahələr nisbət, sahələrdə birbirinə bərabər olacaq. AM-in MC-yə nisbəti 1-in 1-ə nisbəti bu sahənin bu sahəyə nisbətinə 1-in 1-ə bərabər olacaq. Bu qaydanı yadda saxlayıb daim istifadə etməliyik. Nömrə 7-də üçbucaqların sahəsini tapın. Birinci üçün. Bir üçbucaq verilibdir. Bu üçbucağın sahəsini tapmaq üçün tərəf var, ancaq hündürlüyü bilmirik. Üçbucaq bu üçbucaqdan söhbət gedir. Bu hündürlüyü tapmaq üçün bunu H adlandıraq. Düzbucaq üçbucaqdır. Hipotenuzun kvadratından bu katetin kvadratını çıxsa alınacaq hündürlüyün kvadratı. Yəni H bərabərdir kök altda 17-nin kvadratı çıxılsın, 8-in kvadratı, o da bərabərdir kök altda. 289 çıxılsın, 64, o da bərabərdir kök altda 225, o da bərabərdir 15 santimetr. Deməli, H bərabərdir 15 santimetr aldıq. Bunu aldıq 15. İndi sahəni tapa bilərik. S bərabərdir 2-də 1 tərəf, tərəf endirilmiş hündürlük. Vurulsun 24, vurulsun 15, 24, 12 vurulsun 15, bərabərdir 180 santimetrin kvadratı birinci üçün sahə. Keçək nömrə 7-nin ikincisinə dəyərli şagirdlər. Nömrə 2-də verilib bu şəkildə düşbucaq. Düzbucaq, şubucaq. Hipotenuz verilib, bir katet verilib. Deməli, sahəni tapmaq üçün katetin, katetə hasilinin yarısı. Buna görə bu kateti tapmalıyıq. Bunu adlandıraq A. Deməli, katet bərabərdir. Katet, bu hipotenuzun kvadratından bu katetin kvadratını çıxsa alınacaq bu katetin kvadratı. Katet özü A bərabərdir. Kök altda 13-ün kvadratı çıxılsın, hipotenuzun kvadratından katetin kvadratını, 5-in kvadratını.
O da bərabərdir. Kök altı 169 çıxılsın 25. Bərabərdir. Kök altı 144. O da bərabərdir. 144-dən kök çıxır 12. A tapdıq 12. Deməli, S bərabərdir. Düz bucaq, bucaqda sahə. Katetləri hasilinin yarısı 2-də 1 vurulsun. 12 vurulsun 5. O da bərabərdir. 30 santimetrin kvadratı. 30 santimetrin kvadratı alırıq bunun sahəsinə. Keçək nömrə 3-ə dəyərli şagirdlər. Nömrə 3-də verilib bu şəkildə 3 bucaq. Bir tərəf 17 santimetr, bir tərəf 25 santimetr, bir tərəf 28 santimetr. Sahəsini tapmalıyıq. Sahəsini tapmaq üçün tərəf məlum, hündürlük məlum deyil. Hündürlük H götürək. H-ı tapmaq üçün, bax bu 28 isə, bu 2 dənə düz bucaq, bucaq ayrılır. Bu isə x-dirsə, 28 isə, bu 28 çıxılsın x-dir. Deməli, burada H bərabərdir, bu üç bucaqdan götürsək, yazaq. H bərabərdir, kök altda H-ın kvadratı yazaq. H kvadratı bərabərdir. K hipotenuzun kvadratından bu katetin kvadratını çıxmalıyıq. 17 x kvadratı. Yəni, digər üç bucaq üçün H-ın kvadratı bərabərdir. Baxın, bu üç bucaq üçün. Bu katetin kvadratı. Hipotenuzun kvadratından bu katetin kvadratını çıxmalıyıq. 25-in kvadratı çıxılsın. 28 çıxılsın. X-ın kvadratı. Bunlar H kvadratları bir-birinə bərabər olduğu üçün yaza bilərik. 17-nin kvadratı çıxılsın. X-ın kvadratı. Bərabərdir. 25-in kvadratı çıxılsın, 28 çıxılsın x-ın kvadratına. İndi bunu həll eləyək, tapaq x-ı ki, hündürlüyü tapıb, buradan sahəni tapaq. 17-nin kvadratı 289 çıxılsın x kvadratı, bərabərdir. 25-in kvadratı 625 çıxılsın. Bunu mürtəzədə yazırıq, çünki bu mənfi hər bir işarəsini dəyişəcək. 28-in kvadratı 784, 2 misli, hasilinin 2 misli, 28-i qısa vurulub, 2 misli, 56 x, üstə gəl, x kvadratı. İndi mörtəzəni açsaq, 289 çıxılsın x kvadratı, bərabərdir 625, çıxılsın 784, mənfini mənfiyə vuranda, üstə gəl, 56 x, çıxılsın x kvadratı. Burada solda və sağda eyni ifadə bir-birini islah edir. Mənfi x kvadratı ilə mənfi x kvadratı bir-birini islah etdi. İndi buradan yaza bilərik. Deməli, 289-u yazaq. 625 müsbətdir, digər tərəfə keçəndə mənfi 625. 784 mənfidir, digər tərəfə keçəndə müsbət 784 bərabərdir 56 x. Burada bunları hesablasaq, 289-dan 784 eləyəcək 1073, 1073 çıxılsın 625 bərabərdir 56 x. Burada 56 x bərabərdir alınacaq, bundan bunun çıxanda 448 x-sə bərabərdir 448 böl 56, o da bərabərdir 8. X-ı tapdıq 8. X nədir bizdə? X budur. X-ı 8 tapdıqsa H-ı tapaq. H bərabərdir. H-ı tapmaq üçün hipotenuzun kvadratından katetin kvadratını çıxmalıyıq. Kök altda 17-nin kvadratı çıxılsın. X-ı tapdıq 8. 8-in kvadratı. O da bərabərdir. Kök altda 289 çıxılsın 64. Kök altda 225, o da çıxır 15. H-ı tapdıq 15. H-ı 15 tapdıqsa sahəni tapa bilərik indi. Sahə bərabərdir. Tərəf və tərəfə indirmiş hündürlüyə hasilinin yarısı. Elə burada yaza bilərik. S bərabərdir 2-də 1 vurulsun.
28 tərəf və tərəf endimi 15, orada da 14 qalır, 14-ü də 15-ə vuranda eləyəcək 210 santimetrin kvadratı tapırıq bu üç bucağın sahəsini. S bərabərdir 210 santimetrin kvadratı olur. Nömrə 7-də 3-cü tapşırıqda tapılan sahə. Əziz izləyicilərim, hər birinizin video dərslərimizdən faydalana bilmək istəyilə növbəti dərslərimizə görüşənədək sizinlə sağollaşıram. Videolarımıza like atmağı, paylaşmağı və kanalımıza abunə olmağı unutmayın. Sağ olun, sağlıqla qalın.